Bu gün səhər saatlarında Səbari rayonu Bayıl qəsəbəsinin Buxta küçəsində yenidən uçqun tipli sürüşmə hadisəsi baş verib. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Nazirliyin Milli Geoloji Kəşfiyyat Xidməti bildirib ki, sürüşmənin səbəbi təbii amillər deyil, texnogen səbəblərdir. Sürüşmə nəticəsində 9 nömrəli evdə uçqun prosesi baş verib və ev tamamilə dağılıb. Eyni zamanda bu gün səhər saatlarında Bibiheybət yolunda da sürüşmə hadisəsi baş verib. Sürüşmə zamanı yol kənarında istinad divarı uçub. Qeyd edək ki, hazırda Badamdar qəsəbəsində də sürüşmə baş verir.